kanalımıza müraciət edən Məmmədovlar ailəsi bildirirlər ki, onların övladının xəstəliyi ilə bağlı təcili sümükliyi nəql edilməlidir. Ailənin digər övladı Hüseyin Məmmədov 8 yaşında eyni xəstəlikdən dünyasını dəyişib. Ailə növbəti övladını da xəstəliyə qurban vermək istəmir və Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Mən Məmmədova Günel Eyvaz qızı. Cəhətim ondan ibarət ki, mənim uşağım xəstədir. Yəni, böyük oğlum Hüseyin 8 yaşında, 5 ayın xəstəsi oldu. İndi onun xəstəliyini bilmədik, yəni bilmədən həyatını itirdi. İndi onun xəstəliyi bu uşağımda aşkar olunubdur. Yəni, bunun qarşısına olmasın, bu da həyatını itirmədik ki, olur. Yəni, həkimlər mənə 2 ay müddət qoyub ki, 2 ay müddətlə bu uşağa sümükliyi olunmazsa, uşaq həyatını itirəcək. Mən çox xahiş edirəm, imkanlı şəxslərdən, dəyərli Azərbaycan xalqından, Mehriban xanım Əliyevadan, prezidentimdən xahiş edirəm. Allaha xatirə mənim balama kömək edin, ikinci dəfə mən bala dərdi çəkməyim. Yəni, var olan bir ana kimi sizdən artıq dərəcədə xahiş edirəm. Mənim balama kömək edin. Türkiyədə yəni həkim danışıb, donorumuz var, sadəcə imkanımız yoxdur. Böyrəkli vəzvə adrenal laktasiya deyilən bir xəstəlikdir. Nadir olan bir xəstəlikdir. Yəni bununla qayıtdır. Məsələ ilə bağlı adiyyəti qurumlara, Səhiyyə Nazirə müraciət etmişsinizmi? Edirəm, nə olsun. Səhiyyə Nazirində adiyyəti şəxslər bilirmi ki, sizin bir övladınız bu xəstəlikdən vəfat edib və hal-hazırda ikinci övlad? Bilir, bilir. Bəs nə reaksiya verilir, nə deyilir? Nə bilim, pandemiyanın zada araya çalırlar, hələ ki, nə bilim. Səmmədov salamlar olur, mən bəhət edirəm. Yoldaşım, mənim 8 yaşında oğlum 7 xəstəliyinə rəhmətə getdi. Yəni bu oğlum gözəl oxuyan oğlan idi, ki, yaxşı oxuyurdu, təşkil gəzirdi, əlaçıydı. 5 an içində bilmədik, həmən bu xəstəlikdən rəhmətə getdi. Təzənə biz getdik, bu uşaqlarımızı yoxlatdıq, balaca oğlum da tapıldı xəstəlikdən. Bunun ancaq müalicəsi xarici ölkədə, Türkiyədədir. Azərbaycanın müalicəsi yoxdur. Mən Azərbaycanın əmlərdən, dayılardan, qardaşlardan, İş adamlarının, bütün Azərbaycanlardan, xaricdə yaşayan iş adamlarımızdan, gözəl insanlarımızdan, xeyirxah insanlarımızdan, əsasən prezidentimizdən bir də vice prezident Mehriban xanım xahişindən. İkinci övladımızı itirməyək. Yəni bir ailəyə ikinci övlad etmək ən ağır bir dərd deməkdir. Gələcəyin əsgərləridir. Xahiş edirəm Mehriban xanımdan, gənə də onunla xahiş edirəm mən. Onun fonda aparıb uşaq ali müalicə edir. Mən də balam. Müraciət etmişsinizmi fonda rəsmi? Bəli, müraciət etmişik, bizi göndərir teləsimiyə, amma teləsimiyə bizim xəstəlimiz üçündür. Teləsimiyə qan xərcəyidir. Bizim uşağımız ilik köçürülməlidir. Amma gənə də xahiş edirəm prezidentimizdən, Mehriban xanımızdan, xaricdə yaşayan iş adamlarımızdan. Mənim nəvəmdir, birinci sinifə gedirdi. Birinci sinifə gedəndə sağlam, əlaç uşaq idi. Axırda da belə bir xəstə oldu. Burada Azərbaycanda onun malicəsi yoxdur. Mənim də oğlum tək oğlandı. Nə əmisi var, nə atası var, kömək yoxdur. İndi ikinci balasını itirmək üzrədir. İmkanlı şəxslərdən, prezidentimizdən kömək istəyirəm ki, bu ikinci uşaq hələk olmasın. Birinci balam öldü, getdi, heç olmuyor, bu ikincinin bağırıyımızı çəkilməsin. Ben sağ-sağlam deyilə birinci sinibə gedən uşaq axırda kalyaz qalıq olur. Bak, belə bir xəstəlikdir. Kömək istəyirik, imkanlı şəxslərdir. Prezidentimizdən, mənim oğlum da atası yoxdur, əmisi yoxdur, dayısı yoxdur, təyidir, qalıq alasın məlində. Kömək istəyirik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.